Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Bir neçə gün əvvəl Baş Naziri Mavinə Ələhmədov Kənd Təsərrüfatı Naziri İmam Kərimovla birlikdə paytaxtdakı Yaşıl Bazarda gəzib qiymətlərlə maraqlanıblar. Bu gəzinti bəzi maraqlı məqamları ortaya çıxarıb, sən demə, şəhərin mərkəzində yerləşən bu bazar Baş Nazirin başqa bir Mavini Hacıbala Abutalıbova məxsusdur. Keçmiş Bakı merinin sərvəti bununla da bitmir siyahı olduqca böyükdür. Bir neçə gün əvvəl Baş Nazirin müavini Əli Əhmədov Kənd Təsərrüfatı Naziri İmam Kərimovla birlikdə paytaxtdakı Yaşıl Bazarda qiymətlərlə maraqlanıb. Rəsmilər bazardakı qiymətlərin baha olduğunu deyiblər. Yayın ortasında kartofun qiyməti 2 manat olmaz deyə Əli Əhmədov bildirib. Əlbəttə, pomidor deyil bu, kartofdur 2 manata, bahadır. Barədə fikirləşilməlidir, qiymət bahadır, qiymətləndirmək lazımdır. Yayın ortasında 2 manata kartof. Bundan bir qədər sonra isə məlum olub ki, Əli Əhmədovun qiymətlərinin baha olduğu dediyi bazar Baş Nazirin başqa bir müavini Hacıbala Abutalıbova məxsusdur. Məlumata görə o, bazarın idarəçiliyini oğlu İsrafil Abutalıbov və yaxın adamı olan Bakı Şəhər İcra Hakimiyyətinin Ticarət və Xidmət Departamentinin keçmiş direktoru Ramiz Hacıyevə həvalə edib. Lakin Abutalıbovun insanı heyrətə gətirən sərvəti sadəcə Yaşıl Bazarla məhdudlaşmır. Belə ki, məlumata görə Baş Nazirin müavini hələ Bakı Şəhər İcra Hakimiyyətinin başçısı olduğu illərdə bir sıra dövlət əhəmiyyətli binaları və iaşə obyektlərini öz qohumlarının və yaxın adamlarının adına rəsmiləşdirib, həmin bina və obyektlərin bir hissəsinin siyahısını sizə təqdim edirik. Paytaxtın Füzuli küçəsi 39-da yerləşən və sürüşdürülən bina kimi tanınan, binanın birinci mərtəbəsini zəbt edən və obyektə çevirən vitse-premier bundan başqa Qış Parkında yerləşən Zambak, İnnab və Palıt kafelərinin də sahibidir. Baxdığınız sujetdə Hacıbala Abutalıbovun sərvətinin bir hissəsini sizə təqdim etdiyi siyahını tam və maraqlı formatda həmkarım Elçin Rəhimzadənin bumerang verilişində izləyə bilərsiniz. Bakı Dövlət Universitetinin keçmiş rektoru akademik Abel Məhərrəmovun kürəkəni Azər Sadıqov Türkiyədə vəfat edib, mərhumun yaxınlarının verdiyi məlumata görə Daxili İşlər Nazirliyinin nəqliyyatda Baş Polis İdarəsinin Qadrlar İdarəsinin 48 yaşlı rəisi Azər Sadıqovun ürək tutmasından dünyasını dəyişdiyi ehtimal olunur. Bakı Dövlət Universitetinin keçmiş rektor akademik Abel Məhərrəmovun kürəkəni Azər Sadıbov Türkiyədə vəfat edib. Mərhumun yaxınlarının verdiyi məlumata görə Daxili İşlər Nazirliyinin nəqliyyatda Baş Polis İdarəsinin Qadrlar İdarəsinin 48 yaşlı rəisi Azər Sadıbovun ürək tutmasında dünyasını dəyişdiyi ehtimal olunur. Bir müddət əvvəl səhhətində yaranan problemlər səbəbindən Türkiyəyə aparılan Sadıbovun əməliyyata daxil olmadan vəfat etdiyi qeyd olunur. Mərhum sabah Bakıda dəfn olunacaq. Qeyd edək ki, öncədən Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Qadrlar Şöbəsinin rəisi vəzifəsində çalışan polkovnik Azər Sadıqov Daxili İşlər Naziri general polkovnik Ramil Usubovun əmri ilə tutduğu vəzifədən kənarlaşdırılıb. Nazirin digər əmri ilə o, Daxili İşlər Nazirliyinin nəqliyyatda Baş Polis İdarəsinin Qadrlar İdarəsinə rəis təyin edilmişdi. Düşünürəm ki, ölkəmizdə sosial şəbəkələr birmənalı olaraq qəti şəkildə bağlanmalıdır. Cavanlarımız lazımsız işlərlə məşğul olurlar. İnanıram ki, bu yaxın zamanlarda baş tutacaq. Bu fikirləri bir vaxtlar Yapon İcra Katibinin müavini deputat Siyavuş Novruzov demişdi, lakin sonradan deputat bu fikirlərini təkzib etdi. Bugün isə deputat elan edib ki, artıq o da Facebook istifadəçisidir. Xeyirli olsun! Hörmətli dostlar, əziz həmvətənlər, müasir dövrdə sosial şəbəkələrin, sosial medianın və interaktiv ünsiyyətin rolu və həcmi durmadan artır. Həyatımızın müxtəlif sahələrinə daxil olmuş bu vasitələr təbii ki, hardasa bizim də onlara uyğunlaşmağımızı tələb edir. Bu fikirləri Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri, Hakim Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini Siyavuş Novruzov Facebookda səhifə açması ilə bağlı deyib.
Bu günlərdə bir partiya funksioneri, millət vəkili və siyasətçi kimi mən də sosial mediada olmağa qərar verdim. Hər zaman mətbuata, televiziyalara açıq və əlçatan olmuşam. Mövqeyimi, inandığım dəyərləri və siyasəti çatdırmağa çalışmışam. İnanıram ki, Facebook səhifəm də məni dostlarıma, həmvətənlərimə daha da yaxın edəcək. Sizlərin hamınızı səhifəmdə salamlayıram. Ümid edirəm ki, səhifəm mənim olduğu qədər sizlər üçün də faydalı və maraqlı olacaq, deyə Siyavuş Novruzov yazıb. Xatırladaq ki, bir müddət öncə Siyavuş Novruzov sosial şəbəkələrin bağlanmasını təklif etmişdi. BMT-nin Təhlükəsizlik Şurasının iclasında gərgin anlar yaşanıb. Rusiya və ABŞ-ın təşkilatın yanında daimi nümayəndələri qarşılıqlı ittihamlar səsləndiriblər. Rusiya nümayəndəsi Dmitri Polyanski Avropa ölkələrinə müraciətlə deyib ki, onlar ABŞ-ın raket texnologiyalarını öz ərazilərinə yerləşdirməyə imkan verməməlidir. O, Birləşmiş Ştatların silahlanmanın yeni mərhələsi ilə bağlı hərəkətlərinə adekvat cavab verəcəklərini də bildirib. 1987-ci ildə ABŞ və SSR arasında imzalanmış orta və qısa mənzilli raketlərin ləğv olunması haqqında müqavilə silahlanmanın və yeni təhlükəli silahların hazırlanması qarşısında çox az maneələrdən biri idi və soyuq müharibənin başa çatmasında mühüm rol oynayıb. Bu fikri Təşkilatın Təhlükəsizlik Şurasının Çin və Rusiyanın tələbi ilə çağırılan iclasında BMT-nin silahlanmaya qarşı Ali nümayəndəsi Isumi Nakamitsu səsləndirib. Ali nümayəndə qeyd edib ki, həmin müqavilənin ləğvi heç kimin qarşısını ala bilməyəcəyi yeni silahlanmanın və raket texnologiyalarının daha geniş yayılmasının katalizator rolunu oynaya bilməz. O, BMT-nin baş katibinin adından bütün dövlətləri dünyadakı onsuz da kövrək olan vəziyyətin gərginləşməsi üzrə addımlarından çəkinməyə və mümkün qədər tez bir zamanda silahlanma üzərində yeni beynəlxalq nəzarətin mexanizmlərini artırmağa çağırıb. Nakamitsu vurğulayıb ki, raket texnologiyaları üzərində nəzarət mexanizmi və ballistik raketlərin yayılmasının qarşısının alınması üzrə Haqqa məcəlləsi indiki vəziyyətdə kifayət etmir. BMT-nin Təhlükəsizlik Şurasının iclasında Rusiya və ABŞ-ın təşkilatın yanında daimi nümayəndələri qarşılıqlı ittihamlar səsləndiriblər. Rusiya nümayəndəsi Dmitri Polyanski Avropa ölkələrinə müraciətlə deyib ki, onlar ABŞ-ın raket texnologiyalarını öz ərazilərində yerləşdirməyə imkan verməməlidir. O, Birləşmiş Ştatların silahlanmanın yeni mərhələsi ilə bağlı hərəkətlərinə adekvat cavab verəcəklərini də bildirib. ABŞ-ın BMT yanında daimi nümayəndəsinin vəzifəsini icra edən Jonathan Cohen isə bildirib ki, Rusiya uzun illər ərzində orta və qısa mənzilli raketlərin ləğv olunması haqqında müqavilənin şərtlərini pozub, raket qurğularını inkişaf etdirib və sınaqdan keçirib. O, buna misal olaraq 9M-729 raket sistemini göstərib və əlavə edib ki, Moskva bu silahlarla təchiz olunmuş batalyonlar da yaradıb. Amerikalı diplomat qeyd edib ki, Rusiya bununla bağlı Vaşinqtonun müraciətlərinə məhəl qoymayıb. Həbsdə olan araşdırmaçı jurnalist Əfqan Muxtarlı deyir ki, həbsxanada vəziyyət gərginləşib, jurnalist ehtimal edir ki, ona qarşı təxribat hazırlanır. Xanımı Leyla Mustafayevanın sözlərinə görə Əfqana göndərilən kitablar da ona çatdırılmır. Həbsdə olan araşdırmaçı jurnalist Əfqan Muxtarlıdan xəbər var. Jurnalist deyir ki, həbsxanada vəziyyət gərginləşib. Həyat yoldaşı Leyla Mustafayevanın yaydığı məlumata görə jurnalist ona qarşı təxribat ola biləcəyini ehtimal edir və o, vəkili Nemət Kərimli ilə əlaqə saxlamaq istəsə də buna icazə verilməyib. Dostunun həbsxanaya göndərdiyi 100 manat pulu da ona çatdırmırlar. Pulun koda düşdüyü əsas gətirilib və gələn həftə veriləcəyi deyilir. Dediyinə görə göndərilən pulu məhbusları vaxtında çatdırmırlar və həbsxana daxilində dövriyə buraxırlar. Elman Fəttahın Yeni Avtoritarizm və Azərbaycan kitabını da 2 həftədir saxlayırlar. Azərbaycanda çap olunan və qadağa qoyulmayan kitabı həbsxanaya buraxmırlar, deyə Leyla Mustafayeva bildirib. Dostları ilə görüş qadağası da hələ qalan jurnalist indiyə qədər yalnız vəkilləri, iki qardaşı və anası ilə görüşə bilir. Ona deyilib ki, qadağaların penitensiyar xidmətlə heç bir əlaqəsi yoxdur. Göstəriş Prezident Administrasiyasından verilib. UEFA-nın Nəzarət, Etika və İntizam Komitəsi Qarabağı 20 min avro cərmələdi. Daha ətraflı sujetdə.
UEFA-nın Nəzarət, Etika və İntizam Komitəsi Qarabağı cərmələyib. Buna səbəb Ağdam təmsilçisinin iyulun 31-də Dalğa Arenada Çempionlar Liqasının 2-ci təsnifat mərhələsində İrlandiya Dundalkunu 3-0 hesabı ilə məğlub etdiyi oyunda baş verənlərdir. Qurum qarşılaşmanın ikinci hissəsində meydana azarkeşin daxil olması və tribunalarda insidentin baş verməsinə görə Qarabağa 20 min avro, təxminən 38 min manat məbləğində cərimə kəsib. Qeyd edək ki, Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində Kipr Apoelinə keçə bilməyən Qarabağ çıxışını Avropa Liqasında davam etdirir. Azərbaycan çempionu Şimali İrlandiyada baş tutan ilk play-off maçında Linfield-də 2-3 hesabı ilə uduzub. Cavab görüşü avqustun 29-unda Tofiq Bəhramov adına Respublika stadionunda olacaq. Bax belə, bugünlük və bu həftəlik bizdən bu qədər. Növbət həftədə görüşmək ümidi ilə hələlik.